Yezekel 26-cı fəsil. Sur şəhərinin əleyhinə peyğəmbərlik. Sürgünlüyümüzün 11-ci ilində, ayın 1-ci günü mənə Rəbbim bu sözü nazil oldu. Ey bəşər oğlu, Yerusəlimə qarşı Sur belə dedi. Nə yaxşı ki, xalqların qapısı olan şəhər dağıldı, darvazaları mənim üçün açıldı. O dağıldığı üçün mən varlanacağam. Bu sözlərə görə Xudavənd Rəbb belə deyir. Ey Sur, mən sənə qarşı gəlirəm. Dəniz necə dalğalarını coşdurursa, mən də eləcə çoxlu milləti sənin üstünə coşduracağam. Onlar Surun divarlarını dağıdacaq və qüllələrini uçuracaq. Töküntülərini silib süpürəcək, onu çılpaq bir qayaya çevirəcəyəm. Sur dənizin ortasında torların sərildiyi bir yer olacaq. Çünki mən bunu söylədim. Xudavənd Rəbb belə bəyan eləyir. Sur millətlər üçün qarət malı olacaq. Ora tabi olan sahil şəhərlərində yaşayanlar qılıncla öldürüləcək. Onda biləcəklər ki, Rəbb mənəm. Xudavənd Rəbb belə deyir. Mən padşahlar padşahı olan Babil padşahı Navqodanasoru, atlar, döyüş arabaları, süvarilər, qoşun və çoxlu xalqla birgə şimaldan Surun üstünə gətirəcəyəm. Ey Sur! O sənə tabi olan sahil şəhərlərində yaşayanları qılıncla öldürəcək. Sənə qarşı mühasirə divarları, torpaq qalağı quracaq və sipərini əleyhinə qaldıracaq. Sənin divarlarını vurub dəlmək üçün qoçbaşı alətləri quracaq, baltaları ilə güllələrini uçuracaq. Atları çox olduğu üçün onların tozu səni örtəcək. Divarlarında oyuq açılmış bir şəhərə girilən tək, sənin darvazalarından girdikləri zaman atlıların, təkərlərin və döyüş arabalarının gürültüsündən divarların titriyəcək. O, öz atlarının dırnaqları ilə sənin bütün küçələrini tapdalayıb xarab eləyəcək, xalqını qılıncla öldürəcək. Möhkəm sütunların yerlə yeksan olacaq. Onlar sərvətini talan eləyəcək, ticarət mallarını qarət eləyəcək. Sənin divarlarını dağıdacaq, gözəl evlərini uçuracaq, daşlarını, taxtalarını və töküntülərini suya atacaqlar. Oxuduğun nəğmələrin səsinə son qoyacağam. Çənglərinin sədası artıq eşidilməyəcək. Səni çılpaq bir qayaya çevirəcəyəm. Torların sərildiyi bir yer olacaqsan. Bir daha tikilməyəcəksən. Çünki mən Rəbb bunu söylədim. Xudavənd Rəbb belə bəyan eləyir. Xudavənd Rəbb Sura belə deyir. Səndə qırğın olanda, yaralılar inildiyəndə, dağılmağının gürültüsündən sahil xalqları titrəməyəcəkmi? Bütün dəniz ölkələrinin rəhbərləri taxtlarından enəcək, libaslarını çıxaracaq, əlvan naxışlı paltarlarını soyunacaq, dəhşətə bürünəcək, yerə oturacaq, hər an titriyəcək və sənin taleyindən heyrətə düşəcək. Onlar sənin üçün mərsi oxuyub deyəcək. Dənizçilərin yaşadığı məşhur şəhər, sən necə məhv oldun? Dənizdə güclü idin, sən və sənin əhalin sahildə yaşayanların hamısını dəhşətə salmışdınız. İndi dağıldığın gün adalar titriyir, adalarda yaşayanlar sənin yıxılmağından heyrətə düşür. Xudavənd Rəbb belə deyir. Səni sakinsiz qalmış şəhərlər kimi xaraba bir şəhərə çevirdiyim, əngin dənizlərlə qərq elədiyim vaxt, dərin sular səni örtəndə, qəbrə enənlərlə birgə qədim zamanlarda yaşayanların yanına indirəcəyəm. Sənin üçün qəbrə enənlərlə birgə qədim xarabalıqlar kimi yer üzünün dərinliklərində məskən quracağam ki, bir daha qayıtmayasan və mən sənə dirilər arasında izzət verməyim. Aqibətini dəhşətli eləyəcəyəm. Sən artıq yox olacaqsan, səni axtaracaq, ancaq tapmayacaqlar. Xudavənd Rəbb belə bəyan eləyir.